Türkiye'nin Konya bölgesinde təyyarə qəzası baş verib. Türkiye'nin Milli Müdafiə Nazirliyi qəzaya uğrayan təyyarənin Türk Ulduzları eskadrilyasına məxsus olduğunu bildirib. Təlim uçuşu icra edən Türk Ulduzlarına məxsus NF-5 təyyarəsi saat 14-15 radələrində Konya'da qəzaya uğrayıb, deyə Türkiye Milli Müdafiə Nazirliyindən bildirilib. Qəza Karatay rayonunda yerləşən aviabaza yaxınlığında baş verib. Hadisə yerinə xilas edicilər cəlb olunub. İlkin məlumatlarda bir pilotun həlak olduğu bildirilir. Azərbaycan Respublikasının Müdafiə Naziri General Polkovnik Zakir Həsənov, Türkiye Respublikasının Milli Müdafiə Naziri Cənab Hulusi Akar'a ve Baş Qərargah Rəisi Ordu Generalı Yaşar Güler'e başsağlığı ünvanlayıb. Müdafiə Nazirliyinin mətbuat xidmətindən APA'ya verilən məlumata göre başsağlığında deyilir. Qardaş Türkiye Silahlı Qüvvələrinə məxsus hərbi təyyarənin Konya şəhərində qəzaya uğraması nəticəsində pilotun həlak olması xəbəri məni çox kədərləndirdi. Sizin acınız bizim də acımızdır. Şəhid hərbi qulluqçuya rəhmət diləyir, onun yaxınlarının dərdinə şərik olur, ailəsinə dərin hüzünlə başsağlığı verirəm. Allah rəhmət eləsin.